Bugün Azərbaycan Respublikası Audiovizual Şurasının onlayn iclası keçirilib. İclasda Kanal S televiziya kanalında yayımlanan Sözün Bitdiyi An proqramının martın 28-də saat 11:00-12:46 radələrində efirə getmiş buraxılışında aparıcının səsləndirdiyi fikirlərin qanunvericiliyin tələblərinə uyğunluğu müzakirə olunub. Müzakirələrdən sonra proqramda media haqqında Azərbaycan Respublikası qanununun irqi, dini, mənşə, cinsi, etnik tələblərin pozulmasının baş verdiyi ilə bağlı ümumi nəticəyə gəlinib. Aparıcı tərəfindən səslənən fikirlərdə etik davranış normalarından savayı, gender bərabərliyi, hər hansı bir ayrı seçkiliyin təbliğinin yol verilməməsi ilə bağlı qanunvericilik tələblərinin kobud şəkildə pozulması aşkar edilib. Sonda qeyd olunan pozuntu faktına görə qanunla müəyyən edilmiş ən uzun müddətli yayımın dayandırılması sanksiyası tətbiq olunaraq Kanal S televiziya kanalının proqramlarının yayımının aprelin 4-ü səhər saat 6-dan aprelin 5-i səhər saat 6-yadək 24 saatlıq dayandırılması ilə bağlı müvafiq qərar qəbul olunub. Qeyd edək ki, Nigar Fərhad aparıcısı olduğu verilişdə mənim oğlum olsa, mən ona atası olmayan qızı ala bilmərəm fikirlərini səsləndirib və onun səsləndirdiyi fikirlər sosial şəbəkədə birmənalı qarşılanmayıb. Töhfə Səməd, Today Press.